Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, peşəkar mübahisəyə baxırsınız. Azərbaycanla Ermənistanın birgə bəyanatından sonra sülhə doğru addım-addım irəliləmə baş verir və müxtəlif ölkələrdən də elə bu prosesə dair reaksiyalar gəlir. Yeri gəlmişkən, Prezident də Avropa Şurasının baş katibini qəbul etdi. Bu məsələlər elə həmin görüş çərçivəsində də müzakirəyə çıxarıldı. Bu və digər istiqamətlər üzrə danışacaq. Sülh prosesində bundan sonra hansı tendensiya yaşanacaq? Studiyamızın qonaqları müzakirə edəcəklər. Ümid Partiyasının sədri İqbal Ağazadə. İqbal bəy, hər vaxtınız xeyir olsun. Və Qafsamın sədr müavini Nazim Cəfərsoy. Nazim bəy, sizin də hər vaxtınız xeyir olsun. Xoş gördük. İqbal bəy, ilkin olaraq sizdən başlayaq. Qeyd elədiyim kimi, Avropa Şurasının baş katibini Azərbaycan prezidenti qəbul etdi və yenə Azərbaycanla Ermənistanın birgə bəyanatı ilə bağlı mühüm məsələlər müzakirə olundu. Qeyd olundu ki, bu elə siyasi iradənin təzahürüdür. Yəni, Azərbaycanla Ermənistan arasında söz sazişi bundan sonra daha rahat şəkildə imzalana bilər. Bu müstəvidədir bütün fikirlər. Hazır ki, dönəmdə intensivləşən bu görüşlər, zənglər, açıqlamalar əslində nədən xəbər verir? Əslində, Avropa platforması xeyli irəliləyiş əldə etmişdi. Bilirsiniz ki, Brüssel görüşündən sonra Praqa görüşündə tərəflər ərazi bütövlüyünün, özəlliklə Azərbaycanın ərazi bütövlüyünün tanınması və Qarabağın da Azərbaycanın tərkib hissəsi olması ilə bağlı Paşinyanın mövqeyi olmuşdu və bu Brüssel görüşünün platformasının uğurundan xəbər verirdi. Amma zaman keçdikcə dövrəyə həm Vaşinqton platforması, həm Moskva platforması daha sıx daxil olmağa başladı və münasibətlər və maraqlar toqquşdu. İndiki mərhələdə isə artıq tərəflər prezidentin Gürcüstan səfəri zamanı qeyd etdiyi kimi vasitəçilərsiz və ya Tiflis mərkəz olmaqla Gürcüstanın vasitəçilərinin görüşmək kimi təklifləri Cənubi Qafqaz üçün yeni mərhələnin başlanıcı ola bilər mesajı idi. Bu mərhələdə əslində yenə də vasitəçilər var, lakin vasitəçilər aktiv fazadan görünməyən hissəyə daha çox keçiblər. İstəyirlər ki, tərəflər birbaşa ünsiyyətdə olsun, amma tərəflərin görüşlərini və ünsiyyətlərini təşkil edən mütləq və mütləq ortada bir vasitəçilər var. Xüsusilə Amerika Birləşmiş Ştatlarının bu istiqamətdə dövlət katibinin köməkçisinin Azərbaycana səfəri və səfərdən dərhal sonra bütün bu proseslərin bir qədər sürətli xarakter alması, o cümlədən də dərhal sonra Blinkenin Azərbaycanın Xarici İşlər Naziri ilə Ermənistanın Xarici İşlər Nazirini Vaşinqtona dəvət etməsi və tərəflərin də buna müsbət yanaşması onun göstəricisidir ki, tərəflər nə qədər özləri birbaşa ünsiyyətə keçsələr də vasitəçilərin də burada rolu var. O cümlədən Brüsselin də burada rolu var, Avropa İttifaqının da. Moskvanın da yəqin ki, bu və ya digər şəkildə maraqları bu istiqamətdə təmin olunacaq. Moskva da bu görüşlərin tərəfi kimi hansısa platformada Ermənistanın, Azərbaycan danışıqlarında nələrdəsə iştirak edəcək. Amma əsas yük yenə də Azərbaycan və Ermənistanın özünün bilavasitə danışıqlarının üzərinə düşəcək. Bu istiqamətdə güman edirəm ki, böyük sülh sazişinə gedən yolda keçən dəfə efirinizdə də qeyd etmişdim ki, mart ayına qədər imzalanması gözlənilən bir sülh müqaviləsi ola bilər. Ola bilsin ki, daha tez bunu gerçəkləşdirmək mümkündür. Amma Azərbaycan tərəfindən daha çox Ermənistan tərəfi bunun məsuliyyətini özlərinə götürməlidir. Şərtlər olmamalıdır, şərtlər ağırlaşdırılmamalıdır. Azərbaycan tutaq ki, dünən 32 Azərbaycan məhkəməsi tərəfindən məhkum edilmiş şəxsin Ermənistana verib 2 hərbi əsrini geri alması faktını xoşməramlı faktor kimi qeyd etməklə yanaşı, gələcəkdə bu danışıqları pozan faktorların meydana çıxmasına Ermənistan izin verməlidir. Tutar ki, Arayi Karutsunyanın, Vardanyanın və digərlərinin, Lukasiyanın və s. dəyişilməsi prosesini sülh prosesində əngəl kimi istifadə etmək hesab edirəm ki, doğru olmayacaq. Amma bu təmaslar ən azı qarşılıqlı etimad yaradır. O cümlədən iqlim dəyişikliyi ilə bağlı Bakının güzəştə gedilməsi, Azərbaycanın da büro üzvü kimi Ermənistanın Şərq Avropa nümayəndəsi kimi büro üzvü seçilməsində güzəştə getməsi, birgə bəyanatlar, bu təmaslar dinamikliyi artıracaq Cənubi Qafqazda, danışıqların dinamikliyini artıracaq. Amma sona qədər bu dinamikliyi qorumaq mümkün olacaqmı?
Güman edirəm ki, tərəflər bunun üçün ciddi səy göstərməlidirlər. Ən ciddi sual da budur. Xarici müdaxilələr və maraqlar harada toqquşa bilər və o toqquşmanın nəticəsində də nələr ortaya çıxa bilər. Çünki üç tərəf var və üç tərəfin də hər birinin vasitəçi kimi iştirak etdiyi edən tərəflər kimi fərqli maraqları var və o maraqlar da bir yerdə toqquşur. Əslində, bugün Ermənistanın Azərbaycanın maraqlarını toqquşduran çox az bir məsələ var. Azərbaycan ərazi bütövlüyünü tanıyır Ermənistanın bu və ya digər şəkildə. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Qaçqınların qayıtması, məsələsində tərəflər üzərindən sükutla keçirlər. Erməni tərəfdən kimsənin qayıtmağı istəmədiyi məlumdur. Azərbaycan tərəfləri bu istiqamətdə Qərb Azərbaycana qayıdışla bağlı danışıqlar prosesində şərt qoymayıb, amma məhkəmələr vasitəsilə bu prosesi çözməyə çalışır. Çünki dəfələrlə qeyd etdiyimiz kimi 48-53-cü ildə köç edənlərin tarixdə analogiyası və presidenti var. Kırımda da var, onun məhsəti türklərində də var, çeçinlərdə də var və s. Azərbaycan məncə bu istiqaməti daha məqbul istiqamət hesab edəcək, danışıqlara mani olan tərəf kimi yox. Əsas yük yenə deyirəm, Ermənistan tərəfdə şərtlərin ağırlaşdırılmamasıdır. Amma hər halda pozitiv yöndə bir hərəkətlənmə var. Nazim bəy, İqbal bəy də deyir ki, əslində vasitəçilər var, amma üzdə görünən vasitəçilər deyil də və hazırda Rusiyada hansısa formada proseslərdə iştirak edəcək, biz zamanla görəcəyik bunu. Digər ölkələr, yəni Birləşmiş Ştatlar, Avropa İttifaqının ölkələri, eləcə də Rusiya hazırda bu proseslərdə necə iştirak edəcək deyə düşünürsünüz? Əgər birbaşa dialog təşviq ediləcəksə və proseslər ən azından üzdə görünən olacaq ki, birbaşa şəkildə həll olundu. Digər tərəfdən kənarda vasitəçilər kim olacaq? Əslində, vasitəçi dediyimiz figurların, yəni proseslə bağlı işləri, atdığı addımlar əslində bugün yürən gəlinməsi üçün uyğun mühit yaratdı. Bəzən müsbət mənada, bəzən negativ mənada. Müsbət mənada vasitəçilərin ortaq bir format təşkil eləməsi, burada Brüssel, ya da Vaşinqton, ya da Moskva bu mənada əhəmiyyətli idi. Yəni, ev sahibliyi eləmək mənasında və ya hər iki tərəfin müəyyən qayğılarının ortadan qaldırılması mənasında addımlar atırlar. Digər tərəfdən də onların bir-birinə rəqabəti əslində bu da sülh prosesində rəqabət formatında təzahür elədi. Həm Azərbaycan, həm də müəyyən mənada Ermənistan sülh müzakirələrində irəliyə doğru addım atma niyyətlərini ortaya qoyduğu usulları zaman tərəflərdən biri öz maraqlarını bu prosesin içərisində daha aktiv daxil etməyə başlayanda həm Azərbaycan, xüsusilə Azərbaycan, bəzən də Ermənistan prosesi başqa bir platformaya daşıma marağında oldu. Məsələn, tutaq ki, Azərbaycan ilə Ermənistan arasında Brüssel formatında müsbət tendensiyalar baş verirdi. Daha sonra bu antiterror əməliyyatları öncəsi və ya elə o sırasında negatif çararlar daşımaya başlayınca biz məsələni daha fərqli bir formata daşıdıq. Moskva formatının imkanlarından faydalandıq. Moskvada, Brüsseldə əldə edilən nailiyyətlərin daha irəlisinə məsələni götürərək burada bir üstünlük qazanma və ya buradan bir pozitiv məqamlar əldə etmə yolunu seçdi. Eyni şəkildə bənzər şeyləri Vaşinqton üçün də demək mümkündür. Burada daha əvvəl Qarabağ müzakirələrində xarici faktorlar daha çox rəqabətçi və negativ mahiyyətlə önə çıxırdılar. Xatırlayırıq, biri qabağa keçəndə digəri onu badalaq vurmağa, onu prosesi əngəlləməyə çalışırdı. Eyni şeyi Kivestdə gördük, eyni şeyi Fransadakı görüşlərdə gördük, zaman-zaman Kazandakı görüşlərdə bənzər motivlər ortaya çıxdı və ancaq bu son sülh müzakirələri prosesi ümumilikdə göstərir ki, hər nə qədər kövrək, ciddi şəkildə ziddiyyətləri özündə ihtiva eləyən, zaman-zaman gərginlikləri də özündə ihtiva eləyən bir proses olsa da, burada o rəqabətin negativ istiqamətləri, tərəflər arasındakı rəqabətin istiqamətləri prosesi uzatmağa, gərginliyi artırmağa ya da Qarabağ məsələsi əksənindəki prosesləri əngəlləməyə yox, sülh müzakirələrində təşəbbüsü ələ almağa və bunu da yeni bir nailiyyətlə dəstəkləməyə, möhkəmlənməyə hesablandı. Burada təbii ki, Azərbaycanın real politikdəki üstünlüyü və
qalib tərəf olmasına baxmayaraq sülh istəyən tərəf kimi də təşəbbüsə əl almasının rolu oldu. Çünki daha əvvəlki proseslərdə Ermənistan işğalı həyata keçirəndən sonra sülh prosesini sabotaj edici rol üstlənirdi. Burada biz onu gördük. Yeni formatlara düşünürəm ki, Washington, Brüssel və Moskva formatlarını düşünürəm ki, siyasi dəstəyini alacaq görüşlər davam edəcək. Artıq bunun işarələri gəlib, Brüsseldə görüş nəzərdə tutulur. Səhv eləmirəmsə, dekabrın 11-də artıq bu görüş olacaq. Xarici İşlər Nazirləri səviyyəsində şərq tərəfdaşlığı layihəsi çərçivəsində. O'Brien buraya gələrkən səsli şəkildə dilə gətirdi. Düşünürəm ki, o səsli şəkildə dilə gətirmə həm Azərbaycan, həm Ermənistanın təsdiqini aldıqdan sonra gerçəkləşmiş bir hadisədir. Çünki elə bir təklifi öncədən razılıq almadan dilə gətirmək, sonra da rədd cavabı almaq çox neqativ olar. Ona görə öncədən razılaşdırılandan sonra bu təklif dilə gətirildi. Blinken'in son mesajında da ki, bugün yeni bir mesaj yayınlayıb, o mesajında da Washington görüşünün əhəmiyyəti, ona yönelik Amerikanın gözləntiləri, yəni o görüşün təşkilinlə bağlı qonaqpərvərlik, ev sahibi etməyə diləyi bir daha vurgulandı. Bu göstərilir ki, o da olacaq. O ki, qaldı Moskvanın prosesini necə iştirak eləməsi ilə bağlı. Düşünürəm, artıq bu formatla bağlı da artıq müəyyən fikirlər var. Hazır Petersburgda 21-də qeyri-rəsmi MDB görüşü olacaq. Həm də dövlət rəhbərləri səviyyəsində, həm də düşünürəm ki, burada həm dövlət rəhbərləri səviyyəsində, daha doğrusu Başnazir Paşinyanla Prezident İlham Əliyev arasında bir görüşü mən gözləyirəm. Putinin, bu da Rusiyaya yəni fürsət vermək bir jest olacaq. Həm də Başnazir yuxarı səviyyədə, həm də düşünürəm ki, o görüşdən əvvəlcə hər üç ölkənin xarici işlər nazirləri o görüşünlə, öncəsi ilə bir texniki hazırlıq mahiyyətli görüşlər də olacaq. Burada təbii ki, iki məqamı unutmamaq lazımdır. Birincisi, daha doğrusu üç məqamı. Ankaranın bu proseslərdən kənardan qalmaması məsələsinin üzərində xüsusi olaraq durmalıyıq. Türkiyə Xarici İşlər Nazirliyi də yeri gəlmişkən açıqlama verir. Düşünürəm, ona yönəlik siyasi jest də ki, Türkiyə bu prosesdə həqiqətən regionda bütün aktorlardan fərqli olaraq pozitiv, ədalətli və beynəlxalq uyğun mövqə tutmuşdur. Düşünürəm ki, onun da tam haqqı var ki, bu proseslərdə yetərincə aktiv iştirak eləsin. Düşünürəm ki, bununla bağlı da ola bilsin önümüzdəki dönəmdə, ən azından yanvar ayı ya da dekabr ayı içərisində ola bilsin ki, proseslər sürətli gedir, bir görüş ola bilər. Eyni zamanda Tehranın da bu proseslərdə ki, mövqeyinin yarada biləcəyi riskləri də gözdən qaçırmamaq lazımdır. Düşünürəm, ona yönəlikdə bir mesaj gələcək. Və bu birinci məqam. İkinci məqam həmişə sülh müzakirələri müəyyən bir fazaya gəlib çatanda təhlükə çanlarda çalır. Kimlərsə prosesi sabotaj eləmək üçün, xüsusən zəif halqa hesab edilən Ermənistan üzərindən müəyyən hesablar içərisinə girirlər. Bu, hərbi çevriliş ola bilər, suiqəst ola bilər, müəyyən terror aksiyalar ola bilər. Elə sərhəddin özündə müxtəlif hər iki ölkədə də ki, ictimai rəyi və siyasi dairələri ciddi şəkildə narahat edə biləcək provokasiyalar hər an mümkündür. Düşünürəm ki, bu istiqamətdə də həssas və diqqətli olmaqda fayda var. İqbal bəy, əslində maraqlı məqamlara toxundu Nazim bəy. Dedi ki, hər zaman sülhə yaxınlaşanda ciddi proseslər baş verir. Yəni, müxtəlif təxribatlar ola bilər və yaxud da hətta hərbi çevrilişə qədər vurguladı ki, bura qədər gəlib çıxa bilər. Yəni, Ermənistan cəmiyyətində müxtəlif xaos da yaşanır və bu da Paşinyanın geri çəkilməsinə səbəb olur zaman-zaman. Bu dəfə Alen Simonyan artıq günlərdir ki, açıqlama verir ki, 5 günə, 10 günə, 15 günə ard-arda deyir ki, sülh sazişi imzalanacaq və təkliflər hazırdır. Siz də dediniz ki, marta qədər, bu ilin sonuna qədər sanki yekunlaşacaqmış kimi görünür. Yəni, o qədər sürətli gedir ki, hazırda proseslər. Bu, Alen Simonyanın dediyindən çıxış eləsək, onun ehtimalları nə qədər həqiqətə çevrilə bilər? Əvvəl onu qeyd edeyim ki, region siyasəti razılaşdırılmış kimi görünür. Cənubi Qafqaz siyasəti. Və bu istiqamətdə mənim düşüncələrimə görə Ermənistan növbədən kənar seçkilərə gedəcək. Ermənistan növbədən kənar seçkilərə getdiklərinə görə kataklizm bu istiqamətdə kataklizm olmayacaq və Ermənistanda Rusiya və Qərblə qızıl ortanı tapa biləcək bir Paşinyan kadrını hakimiyyətə başnazir kimi gətirilə biləcəyi gözlənir. Və bundan sonra proses fərqli istiqamətdə davam edəcək. Bu
prosesi Washington'da, Brüssel'de çok yaxşı dərk edir ve bilir ki, Rusya bundan sonra Cənubi Qafqaz siyasetində U dönüş edə bilər. Ve özünü Ermənistan'a tutmaqla tərəflərə təzyiq edə bilər. O cümlədən də ən böyük təzyiqlərdən biri Azərbaycana ola bilər. Üç istiqamətdə Azərbaycana təzyiq göstərilə bilər. Bu sərhədlərin delimitasiya ve demarkasiyasıdır. Bu Azərbaycan anklavlarıdır. O cümlədən də Rus qoşunlarının hələlik Azərbaycanda qalmasından asılı olaraq orada yaranan siyasətin müqabilində məcburi köçkünlərin və yaxud da onların təbirincə desək qaçqınların geri qayıtma məsələsində Rusiyanın israrları. Bu təzyiqlərdən də Azərbaycanı hifz etmək üçün, qorumaq üçün Qərb platformasının özünün bir sıra ön tədbirləri var. Bu ön tədbirlərin birincisi sülh müqaviləsinin bağlanması və tərəflərin seçki mərhələsinə sülh müqaviləsi bağlayaraq və bu sülh müqaviləsindən sonra siyasəti dəyişməyərək getməsini qarantiyalamasıdır. Buna görə də sülh müqaviləsinin imzalanması prosesi sürətlənə bilər və ona görə də tərəflər bu mesajları mütəmadi verirlər. Çox güman ki, aprel-may aylarında da Ermənistanda növbədən kənar seçkilərə gediləcək. Bu barədə Ermənistan ictimaiyyətinə də mütəmadi məlumatlar verilir. Paşinyana da bu istiqamətdə hesab edirəm ki, mesajlar müsbət mənada çatır. Çünki Paşinyan və Qərb tövlükdə hesab edir ki, Rusiya Ermənistanın sürətlə Qərbə doğru inteqrasiyasından, Rusiyadan uzaqlaşmasından vaz keçməyəcək. Hocam dediyi kimi, hərbi çevriliş ehtimalları arta bilər. Hərbi çevriliş ehtimalları artanda Qərb seçim qarşısında qalır. Ya Rusiya ilə Ukrayna dilində, Ukraynada olduğu kimi danışmalıdır, ya da tamamilə suskunluqla geri çəkilməlidir. İkinci postsovet ölkələrində ikinci Ukrayna modelini və formasını yaşamaq istəmirlər. Ona görə də sakit keçidi və həm də tamamilə itirmək yox, qismən itirmək modelini qəbul edirlər Ukrayna məsələsindən sonra bu məsələlərdə. Ciddi addımlar atılması, Azərbaycan isə özünü strateji müttəfiqi hesab edərək qoşunların çıxarılmasında Azərbaycanın israrlı olduğunu, Rusiya ilə bu və ya digər şəkildə strateji müttəfiqliyini iki tərəfli münasibətlər sistemi çərçivəsində gerçəkləşdirmək, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına qoşulmamaq, MDB çərçivəsində və gömrük ittifaqı çərçivəsində fəaliyyət göstərməmək, gələcəkdə hər hansı bir Rusiyanın postsovet ölkələrinə aqressiyası münasibətində Azərbaycanın sərt mövqelərini nəzər alaraq, Azərbaycanı Qərb özünü, özəlliklə Amerika Birləşmiş Ştatları özünün strateji müttəfiqi hesab edir. Baxmayaraq ki, noyabr ayının 15-də Dövlət Departamentindəki O'Brien'in çıxışından sonra münasibətlər sistemində bir xeyli uzaqlaşma olmuşdu, amma Amerika bunun fəsadlarının Cənubi Qafqaz üçün və bütövlükdə Amerika siyasəti üçün nə qədər çətin ola biləcəyini qəbul etdi və Azərbaycan prezidentinə telefon açaraq münasibətlər sistemini tənzimlədi. Yeni faktik olaraq münasibətlər sistemi açıldı. Buna görə də güman edirəm ki, sülh müqaviləsinin bağlanması sürətlənməlidir. Çünki seçkiyə Ermənistanı aparanda mütləq sülh müqaviləsi bağlanmış şəkildə getməlidir. Və Paşinyan da bunun mükafatını həm təhlükəsizliyinlə, həm də öz xəttinin davamçısı olan adamın, yəni buna toxunulmayacaq, onun taleyinin Sarkisyan və yaxud da Köçəryanın taleyi kimi olmayacağını təmin edərək prosesə getməlidir. Buna görə də düşünürəm ki, sülh müqaviləsini tərəflər bacardıqca sürətləndirəcəklər. Rusiya da bu istiqamətdə mani olmamağa çalışacaq. Çünki Rusiya da ümumi plandan xəbərdardır və ya projenin içərisindədir ki, Qərb-Rusiya seçimi münasibətlərində Ermənistan indiki siyasətdən geri çəkilib Rusiyaya meyillənmə bucağını yarada bilər. Yəni deyirsiniz ki, yavaş-yavaş artıq yavaş-yavaş, Ermənistanın bəl, Paşinyandan sonra. Bu Paşinyandan sonra olacaq. Amma Paşinyanın seçkiyə gedəcəyi müddətə qədər hesab edirəm ki, sülh müqaviləsi imzalanacaq. Nazim bəy, sizin İqbal bəyin dedikləri ilə bağlı əlavəniz varsa eşitməyə hazırıq. Daha sonra reklam fasiləsinə ayrılacaq. Digər istiqamətlərdə də fikirlərinizi soracaq. Cüzü mən ümumi fikirlərlə bağlı sadəcə bir məqamı qeyd eləmək istəyirəm. Mən biraz o yanaşmanın o hissəsinə tam qatılmıram. Paşinyanın sülh müqaviləsindən sonra hakimiyyətdən
daha farklı bir figurların əvəz edilməsi məsələsi. Burada da real gəlmir. Real nə mənada real gəlmir? Bilirsiniz, Ermənistan, yani mən bunu düşünürəm ki, Ermənistanda Paşinyan sülh müqaviləsini imzaladıqdan sonra bu sülhün səlaməti naminə Rusiyaya yönelik münasibətlərindəki o sərt ştrixləri daha yumuşadacaq. O bir cür Paşinyanın dəyişməsi, İqbal, mən düşünürəm ki, Ermənistan henüz institutlaşmamış devletdir. Orada şəxslər çox önəmlidir. Bu cür sülh prosesində şəxsin dəyişməyi bütün sistemi dağıda bilər. Biz bunun nümunələrini post-sovet coğrafyasında çox gördük. Ona görə düşünürəm ki, Paşinyanın özünü dəyişməkdənsə, bir də Paşinyan bunun üçün həm qərb tərəfində, həm də ölkə daxilində öz siyasi, həm də fiziki belə deyək, varlığını yetərli qədər ortaya qoyub təhlükəyə atıb. Düşünürəm ki, bunun mükafatını da yeni bir seçkidə qalaraq, hakimiyyətdə qalaraq, hətta mən biraz daha irəli gedərək, həm başnazirə, həm də cənab prezidentə Nobel ödülü, Nobel sülh mükafatına namizədliyinlə təqdim edilərək, hətta ola biləcəyini də mən çox ciddi şəkildə düşünürəm. Paşinyan prezidentliyi ilə ödülləndirilə bilməzmi? Yox. O zaman bu işi variant yaranır ki, Paşinyanın Ermənistan sistemində zəif figurdur prezident bugünkü halı ilə. Mən dəyişəcəyini düşünmürəm. Amma siyasətində ştrixlərdə yumuşam olacaq. Nəzir bəy, məsələni maraqlı nöqtəyə gətirdiniz. Elə müzakirəsindən sonra aparacaq, reklam fasiləsinin zamanıdır.